mikrofonları verin. Elçin bırak. Güneyim. Bir mənə bax görüm. Özümə bax görüm. Kimim mən? Sənin üçün heç ki. Mikrofona zəhmət. Kimlər? Mənim üçün vacib kim idi səndən başqa? Onu xəyanət eləməmişdən qabaq kimlər eləmişəm? Qəşək bilirsən. Kimlər eləmişəm? Qəşək bilirsən. Kimlər? Həmin günü mən dalaşdım çıxdım elə. Həmin günü. Bəli. Hə. Bilirsən? Bilirəm. Yadındadır. Kimə eləmişəm? Nə xəyanəti kimlə eləmişəm? Kimlə? Bunu Cavid, bunu sonra özünüz həll eləyərsiniz. Cavid, əsas odur ki, Günel burdadır. Sağ salamat. Mən səni istəmirəm. Başa düşdün. Sənə qarşı sevgi, mevgi, heç bir şey qalmır. Kim mən? Kimə nəki nədir bu? Mənə qarşı heç kimi yoxdur. Kimdədir? Heç kimlə. Mən nətər oldu getdim. Səbiş bunu hara aparmısan sən? Səbişin nə günahı var? Heç nəyə cumursan səbiş? Səbu hə? Nəyə cumursan? Baba, dur. Aparsan ki, hə, mən sevirəm. Sevmirsən, ey sən məni. Mən səni sevirəm. Sevmirsən. Sən bir axtarsan ki, günəyə tapım, məhv eləyim, tutarsın getirsin. Səni? Hə. Ona nə sunursa, olmaz sadəcə kömək eləyim. Mən özümü öldürürdüm, o qoymuyub. Qabaq öldürürdüm. Qabaq öldürürdüm. Dərmanlarla öldürürdün özünü. Hansı dərmanı? Dərman atıb öldürürdün özünü. Nə dərmanı, nə deyirsən, insən. Özünü buraya çıxartmaq istəyirsən. Buraya. İnanmıram, Esata, inanmıram. And içdin. Yani Günel diyor sanki. And içdin, neysə. Bəlkə mən, mən Günelim, mən özümü qəşə tanıyıram. Günel, ama sən Cavid diyorsan. Yalan danışmağı çok sevirsin. Öldürsün Allah mən. Mən səndən başqa kiməsə. Öldürsün, öldürsün. Kimisə, kiməsə. Əgər mən kimləsə, mənim əlaqəm olub, münasibətim olursa, Allah məni öldürsün. Mən bugünkü günü çıxmazdım. Mən səni axtarmazdım. Mən sən gedən gündən mən yollardayam. Küçələrdəyəm. Gedən gündən. Sən niyə xəyanət eləyirdin? Kimə eləmişəm? Kimə eləmişəm mən xəyanət? Özür istəyirəm hər kəsdən. Mən hamamda olanda gedib içib niyə xalan qızlar diz çöküb yalvarırdın? Niyə? Nə? Hə, niyə? Gedib diz xalan zəng eləyib atana demişdi ki, Cavid gəlib burada yalvarır. Sübut eləsinlər. Mən gedib kiminsə ailəsinin içində, gedib kiməsə yalvarmışam deməyə. Desinlər, hamısı telefonla götürsün. Desin, belədir, belədir. Ondan sonra nə bilirsən, el. Hər şey qutardım. Qara bilməz, mümkün deyil. Nə bilirsən, mən də qutardım. Sən bilməsən, özüm üçün sevə bilərsən. Mən sevdirəm. Sevirsən. Heç kimim. O kitab bağlanıb mənim üçün. Günü. Başa düşdüm. Mən nə deyirdən çıxmamışam ki, gedəm pis yollara.